xəyanət oldu ki, arvad evdə bezdirir ki, kişi də xəyanət eləyir. Arvad bezdirməsə ki, xəyanət eləyər. Arvad yusa bezdirir ki, kişi də xəyanət eləyir. Bunun başqa yolu yoxdur. Bezdirməsə xəyanət eləməyəcək. Yığır boğaza. Yığır boğaza. Qadınlardan daha çox şey gözləyirlər. Amma ki, qadınlar bunu özləri üçün qadağa hesab edirlər də. Yəni ki, o olmaz, bu olmaz kimi. Amma qadınlar bunu, kişilər qadından gözləyir, amma qadın fikirləşir ki, yox, bu yaxşı deyil, mən bunu eləsəm, kişi yaxşı fikirləşməz falan. Buna görə də həmişə kişi öz gözləntilərini başqa qadınlarda axtarır da, yəni. Yəni, burada səbəblər çoxdur. Adamına görə dəyişir. Kimisi intim həyatı qan eləmir. Kimisi belə adətən, nə bilim, nəvaziş falan bu tipdə şeyləri görə bilmir. Başdır başqa qadınlarda axtarmağa. Kimisi də prostacı gözdür. Yəni, variantlar çoxdur. Yəni, sadalamaqla bitməz. O səbəbdən ki, bir-birindən başa düşmürlər bir-birlərini. Ailənin təməli inamsızlıq bəlkə də ola bilər. İnamsızlıq ucundan da ola bilər. Bir-birini tamamlamırlar. Ola bilər qız oğlanın istəyi onun ürəyincə dör. Ola bilər qızın istəyi oğlanın ürəyincə dör. Bu, budur. Xəyanət bundan irə. O, oğlan da ya bir ailə başçısı kişilə gedir, öz istəyini ayrı yerdə axtarır, tapır. Yəni, bunu mən deyə bilərdim. O, ola bilər ayrı səbəblərdən üzündən də ola bilər. Amma xəyanətə gəldiyidə bunlar birincidir məndə. Bu dəqiqə zaman hepsidir, hamısı açıq-saçıq geyinir. Onlandır. Yəni, açıq-saçıq geyinir qızı qadına bir dəqiqə zamana çox dəyişib. Yəni, cəzb edir, liboy bir kişinin. Yəni, başı bağlı olsa, icabda olsa, heç bir kişi ona baxmaz. Yəni, xəyanət budur. Bir də, yəni, pulunu gizlədirsə, belə bir şey xəyanət deyirlər. Baxır, o indi qadına da, kişiyə də. Əgər arada hörmət yoxdursa, saf münasibət yoxdursa, deməli, istər-istəməz biri o tərəfə gedəcək, biri bu tərəf. Ancaq qarşılıqlı olur da, qadının xəyanət elədiyini bilsə, Əgər boşaya bilmirsə hansısa səbəbdən, asıllıq olur nəyəsə görə, onda ancaq boşu xəyanət eləyir. Ya da nəmin kişilərin xasiyyətidir də, istər-istəməz başqasını axtarır həmişə. Əgər ipini biraz boş buraxsın, istər-istəməz xəyanət eləyəcək. İnsana baxır, o qədər elə insan var ki, etmir, o qədər insan var ki, eləyir. Məncə, ayrı seçkili zad olur, yəni, necə deyim, qadınla kişi arasında ayrı seçki olur. Bizdə belədir ki, mentalitet elə şeylər var ki, icazə vermir. Ona görə də kişi məcbur olur xəyanət edir ya da nəyisə xanımından gizlədir. Yəni, ona görə belə xəyanətlər çox alır. Yoxsa, yəni, ayrı seçkili, yəni, qadın kişini başa düşərsə, elə bir şeylər olmaz məncə, tam şəkildə. Yəni, məsələn, elə şeylər olur ki, məsələn, bizdə elə şeylər var ki, həqiqətən mentalitetimizdə düzgün baxmırlar da, onu yəni, qadına demək, yəni, qadına bir üzə vermək. Əslində, onların hamısını qadınla paylaşırsan, yəni, istədiyin bir xanımla paylaşırsan, məncə də xəyanət olmaz. Qadın öz səviyyəsini bilmir. Ona görə də kişi məcburdur ki, səviyyəli bir qadınla münasibət qursun. Qadın var ki, kişi baxmır qadına. Mən elə deyərəm. Deyərəm ki, kişi qadının səviyyəsinin özündə aşağı səviyyədə olduğuna görə məcburdur ki, yüksək səviyyəli, özünə qiymət verən qadınla münasibət qursun. Əslində xəyanət mənim kişi tərəfdən xəyanət olmamalıdır. Mən onun tərəfdarı deyiləm ki, xəyanət olsun. Ancaq kişinin zəifliyindən qadına sevgisi itir, gedir başqa yerdə nəyisə axtarır, qadın axtarır, sevgi axtarır, belə. Ürəyim qırağdan nəsə axtarır. Ailədən də asılı ola bilər. Evdəki, nə bilim, yəqin rəngarəngliyi axtarır da. Qadınların kişiləri özlərinə cəlb eləməyi. Başqa kişinin özünə cəlb eləməyi, kişini yoldan tez çıxarmağı. Açıq-saçıqlıq, bəli, bəli. Açıq-saçıqlıq, bərbəzək, kişini özünə cəlb eləmək. İstər-istəməz kişini yoldan çıxardır. İstər-istəməz, hamı bir dəqiqə kef axtarır, əyləmək axtarır və beləlisindən. Я не знаю, может быть, когда мужчина изменяет женщине, наверное, хочет самоутвердить. По-моему, мужчина не имеет национальности. Xanımın özünə qarşı qayğı görməyəndə və yaxud da ətrafındakılarından, xanımından, yəni sıxma, boğma çox olanda sakitlik axtarır, rahatlıq axtarır. Başqa cür heç ola bilməz. Yəqin qadının ona göstərdiyi münasibətdən. Ümumiyyətlə, kişinin tələbatı var, nə bilim, hər cəhətdən deyək. Nə bilim, ona xoş münasibət göstərmir, evə gəlir, nə bilim, qanqaracılıq edir bu cəhətlərdən, məncə, fikrimcə. Azərbaycanda əksərən, yəni bir, məncə bir 60% sevdiyi insandan evlənmir.
Yəni evlənəndə ailəsi üçün evlənir, belə deyim də, amma o əslində yaşamaq istədiyi, sevdiyi insan başqası olur. Ona görə həmişə gözü qıraqda olur da, öz ailəsinə xəyanət edir. Məncə səbəbi, əsas səbəbi budur. Valla, mən onu bilmərəm. Azərbaycanda kişilərin, qadınlara xəyanəti yəni, bir çox səbəblər ola bilər. Yəni, ən azından əsas səbəb ki, mən onu görürəm ki, yəni, bizdə bu normal qarşılanır. Yəni, bugün Azərbaycanda çox az evli kişi tapmaq olar ki, yəni, nicahdan kənar kiməsə münasibətdə olmasın və beləcə yoldaşlar da bunu normal qarşılayır. Yəni, bir çoxunda bu barədə məlumatı var və bunu normal qarşılayır. Məncə əsas səbəb budur. Sevmədiklərinə görə.